Sentyabrın 26-sı saat 16:10 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonunun Əravuz yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Culfa rayonunun Ləkətağ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini ilçaplı pulemyotlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb deyə Müdafiə Nazirliyindən yayılan məlumatda qeyd olunur. Bir daha diqqətinizi çatdıraq ki, bugün saat 16:10 radələrində atəşkəs pozulub və xüsusən də Ermənistan ordusu Naxçıvan istiqamətində Ləkətağ yaşayış məntəqəsi istiqamətində yerləşən bölmələrimizi atəşə tutub və ordumuzun bölmələri qeyd olunan istiqamətdə cavab tədbirləri görüblər.